xəbərlərimiz daha ətraflı. Bugün 6-cı çağırış Naxçıvan Muxtar Respublikası Ali Məclisinin 8-ci sesiyası keçirilib. Sesiyada Ali Məclisin sədri Vasif Talıbovun vəzifəsindən azad olunması ilə bağlı qərar layihəsi səsə qoyularaq qəbul olunub. Dekabrın 21-də Naxçıvan Muxtar Respublikası Ali Məclisinin 6-cı çağırış 8-ci sesiyası keçirilib. Sesiyanın gündəliyinə bir məsələ verilib. Naxçıvan Muxtar Respublikası Ali Məclisi sədrinin müraciətinə baxılması. Naxçıvan Muxtar Respublikası Ali Məclisi sədrinin birinci mavini Azər Zeynalov bildirib ki, Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri səhhəti ilə bağlı müraciətinə baxılmasını xahiş edib. Naxçıvan Muxtar Respublikası Ali Məclisi sədrinin vəzifəsindən azad olunması ilə bağlı qərar layihəsi sesiya iştirakçılarının diqqətinə çatdırılıb. Qərar səsə qoyularaq qəbul olunub. Naxçıvan Muxtar Respublikası Ali Məclisi sədrinin birinci müavini Azər Zeynalov sesiyaya yekun vuraraq deyib ki, bundan sonra da Azərbaycan Respublikası Prezidenti Cənab İlham Əliyevin tapşırıq və tövsiyələri əsas fəaliyyət istiqamətimiz olacaq, dövlət başçısı tərəfindən uğurla davam etdirilən Heydər Əliyev siyasi xəttinə sadiq qalacaq. Bununla da Naxçıvan Muxtar Respublikası Ali Məclisinin 6-cı çağırış 8-ci sesiyası öz işini başa çatdırıb.